Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. 15 noyabr 2022-ci il tarixində Fransa Senatında qəbul edilmiş Azərbaycana qarşı sanksiyaların tətbiqi və onun Ermənistan ərazisindən dərhal geri çəkilməsi, 9 noyabr 2020-ci il tarixli atəşkəs razılaşmasına riayət etməsi tələbi və iki ölkə arasında dayanıqlı sülhün bərqərar olmasına yönəlmiş bütün təşəbbüslərin təşviq edilməsi adlı qətnamə tamamilə həqiqətdən uzaqdır. Yalan və iftira dolu müddiaları əks etdirir və açıq təxribat xarakteri daşımaqla Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşması prosesinə xələl gətirməsinə xidmət edir. Bu fikirlər Azərbaycan Xarici İşlər Nazirliyinin Fransa Senatında Azərbaycan əleyhinə qəbul edilmiş qətnaməyə dair şərhində bildirilib. Senat tərəfindən qəbul edilən və hər hansı hüquqi qüvvəyə malik olmayan bu qətnamə sülh prosesinə öz töhfəsini vermək niyyətini bəyan etmiş ölkə kimi Fransanın növbəti dəfə qərəzli və birtərəfli siyasi mövqeyini bariz şəkildə nümayiş etdirir. Ümumiyyətlə, qətnamədə qeyd edilən və reallıqdan uzaq olan iddialar onun müəlliflərinin tarixi faktlardan və bölgədəki hazırki vəziyyətdən xəbərsiz olmasını göstərir. Təəssüflə vurğuluyuruq ki, Fransa Parlamentinin Yuxarı Palatasının qətnaməsində növbəti dəfə Azərbaycanın ərazilərinin 30 ilə yaxın bir müddətdə Ermənistan tərəfindən işğalı, mülki əhaliyə qarşı törədilmiş qırğınlar, şəhər və kəndlərin talan edilməsi, yüz minlərlə məcburi köçkünlərin hüquqlarının qəddarcasına tapdanması, Ermənistanın Azərbaycanın tarixi torpaqlarında etnik təmizləmə siyasəti həyata keçirməsi, habelə 2020-ci il vətən müharibəsindən sonra Azərbaycanın sülh quruculuğu, bərpa və yenidən qurma işləri ilə bağlı faktlar göz ardına alınır. Qətnamədə Dağlıq Qarabağ adlandırılan qondarma qurumla bağlı cəfəng fikirlərlə əlaqədar senatorlara bir daha xatırladırıq ki, Azərbaycanın beynəlxalq səviyyədə tanınan ərazisi olan Qarabağ bölgəsi Azərbaycanın ayrılmaz tərkib hissəsidir. Bu bölgədə yaşayan erməni əsilli əhalinin hüquqları və təhlükəsizliyi Azərbaycanın daxili məsələsidir və bunlar Azərbaycan Respublikasının konstitusiyasına uyğun olaraq təmin ediləcək. Senatın bu qətnaməsi Ermənistandakı revanşist qüvvələri həvəsləndirməklə bölgədə sülh, sabitlik və tərəqqiyə xidmət etmir və qətnamənin adında qeyd olunduğu dayanıqlı sülhün təşviq edilməsindən çox uzaqdır. Fransa Senatı tərəfindən qəbul edilmiş bu növbəti qətnaməni qətiyyətlə rədd edirik deyə Xarici Siyasət İdarəsinin şərhində qeyd olunub. Fransa özünün riyakar simasını ortalığa qoymaqdadır. Vaxtı ilə müstəmləkə olan Afrika ölkələrində böyük vəhşiliklər göstərən Əlcəzair xalqının 1,5 milyon əhalisini soyqırım edən, ancaq Alman faşizminə qarşı mübarizə aparmadan təslim olan Fransa, Azərbaycan xalqına qarşı tutduğu riyakar mövqe sərgiləyir ki, bu da xalqımızı hiddətləndirib. Bunu deputat Fazil Ağamalı parlamentdəki çıxışı zamanı bildirib. O qeyd edib ki, faşist Ermənistanı tolerant ölkə kimi qiymətləndirən Macron əslində senatda qəbul olunan qətnamənin müəllifi kimi çıxış edib. Onun diktəsi ilə yazılan qətnamədə Azərbaycanın ərazi bütövlüyü şübhə altına alınıb. Fransanın bu mövqeyinə görə Ermənistanla yanaşı bu ölkənin addımları da Azərbaycanın ərazi bütövlüyünə təcavüz cəhdi kimi qiymətləndirilib. Fransa ilə bizim münasibətlərimizə yenidən baxılmalı, onun neft şirkətlərimizdə bir parça kimi iştirakına son qoyulmalı, Fransadakı səfirimiz geri çağırılmalıdır. Bu cür faşist ölkə ilə münasibətimizə yenidən baxmalıyıq, deyə Fəzail Ağmalı bildirib. Bugün Milli Məclisin plenar iclasında millət vəkili Elnur Allahverdiyev Fransa Senatının qəbul etdiyi qərəzli qətnaməni sərt şəkildə tənqid edib. Deputatın fikrincə, Azərbaycan həm hökumət, həm də qanunverici səviyyədə Fransanın adekvat cavabını verməlidir. Fransa Senatı Azərbaycana münasibətdə qərəzli, beynəlxalq hüquqa həqarət, Fransanın özünün imzası olduğu sənədlərə zidd olan qətnamə qəbul edib və faktiki olaraq bizim ərazi bütövlüyümüzü şübhə altına alıb. Hesab edirəm ki, Azərbaycan bir sıra cavab tədbirlərini əl atmalıdır. Bildiyiniz kimi, Fransa vaxtı ilə yerli əhalinin qanı hesabına dünyanın müxtəlif yerlərində əraziləri öz tərkibinə qatıb. Bu müstəmləkə
ölkələr müstəqilliyə can atsalar da, Fransa dövləti tərəfindən buradakı azadlıq hərəkatları zorla boğulur. Bunlardan ikisinə diqqət yetirməyimiz vacibdir. Birincisi, Yeni Kaledoniyadır. Fransanın xüsusi administrativ hissəsi hesab edilir. Əhali yerlilərdən, kanaklardan və Fransadan gələnlərdən ibarətdir. Yerlilər müstəqillik tərəfdarıdır. Müstəqillik uğrunda Milli İttifaq Partiyası qoşulmama hərəkatında müşahidəçi qismində iştirak edir. 2021-ci ildə Fransanın nəzarəti ilə keçirilən qurama referendumda yerli əhali iştirak etməyib və nəticədə iştirak edən 44%-in 94% Fransanın tərkibində qalmağa səs verib. Başqa sözlə, yerlilərin iradəsi rədd olub. Hesab edirəm ki, biz qoşulmama hərəkatındakı sədirliyimizdən istifadə edib, Yeni Kaledoniyanın müstəqillik istəyini aktuallaşdıra və üzv dövlətləri onun müstəqilliyini tanımağa səsləyə bilərik. İkinci isə Mayotta'dır. Yeni Kaledoniya kimi Mayotta'nın da müstəqillik istəyi Fransanın müstəmləkəçi siyasəti tərəfindən boğulur. Mayotta Komor adalarına daxildir. Baxmayaraq ki, Komor adaları müstəqil dövlətdir. Fransa Mayotta'nı nəzarəti altında saxlayır. Komor adaları müsəlman ölkəsidir. Düşünürəm ki, onun müstəqilliyinin tanınması üçün İslam dövlətlərinin təmsil olunduğu və bizim də fəal iştirak etdiyimiz təşkilatlar əlverişli platformadır. Həm hökumət, həm də qanunverici orqan səviyyəsində, deyə deputat qeyd edib. Tərtər işi ilə bağlı cinayət məsuliyyətinə cəlb edilmiş 6 nəfər: Niftəliyev Rəşid Ağaşərifoğlu, Mikayılov Ruslan Məhəmmədəlioğlu, Maşıyev Sənan Səxavətoğlu, Qəhrəmanov Cabir Babaxanoğlu, Əliyev İlçin Kəlamoğlu və Məmmədov İntiqam Şərifoğlu barəsində seçilmiş həbs qəti imkan tədbirinin uzadılması ilə bağlı istintaq orqanının vəsadətinə baxılıb. Bakı Hərbi Məhkəməsində keçirilən iclasda vəsadət təmin olunub. Qərara əsasən təqsirləndirilən şəxslərin həbs müddəti 3 ay uzadılıb. Bundan başqa tərtər işi ilə bağlı daha əvvəl həbs edilmiş 4 nəfər: Ələskərov Vüsal Əzizoğlu, Ələskərov Rüstəm Çərkəzoğlu, Qarayev Ramil Farizoğlu və Axundov Fuad Araziyoğlunun cinayət işi üzrə ibtidai istintaqı davam edir. Bir müddət əvvəl onlar barəsində də seçilmiş həbs qəti imkan tədbirinin müddəti uzadılıb. Xatırladaq ki, 2021-ci ilin dekabr ayında Baş Prokurorluqda tərtər işi ilə bağlı cinayət işlərinin icraatının təzələnməsi ilə bağlı qərarlar qəbul edilib. Sözgedən qərarlardan sonra aparılan istintaq zamanı ayrı-ayrı hərbi qulluqçulara işgəncə verilmiş, onların qanunsuz azadlıqdan məhrum edilməsi və vəzifə səlahiyyətlərinə aşılmasına əsaslı şübhələr müəyyən edilmiş 10 nəfər cinayət məsuliyyətinə cəlb olunub. Təqsirləndirilən şəxslərə Cinayət Məcəlləsinin 145.3, 293.2, 341.2.2 və digər maddələri ilə ittiham verilərkən barələrində həbs qəti imkan tədbiri seçilib. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Polşada 2 nəfərin ölümü ilə nəticələnən raket zərbəsindən sonra NATO və G7 liderləri ilə birgə təşkil olunmuş iclasda iştirak edib. İclasdan sonra Biden Polşanın təhqiqatını dəstəkləmək üçün razılığın olduğunu söyləyib və jurnalistlərə nə baş verdiyini dəqiq anladığımıza əmin olacağam, deyə bildirib. Raketin Rusiyadan atılmasının mümkün olub-olmaması ilə bağlı suala isə belə cavab verib: "Bunu inkar edən ilkin məlumatlar var. Biz tam araşdırmayana qədər bunu demək istəmirəm." Prezident daha sonra əlavə edib ki, trayektoriyaya görə raketin Rusiyadan atılması ehtimalı azdır. Amerika Birləşmiş Ştatları rəsmilərinin verdiyi məlumata görə, Polşa ərazisinə düşən raket Ukrayna hərbçiləri tərəfindən atılıb. Bu, Rusiya raketini vurmaq üçün edilib. Qeyd edək ki, ötən gün Polşa ərazisinə düşən raket nəticəsində 2 nəfər həyatını itirib. Qaregi Nujdinin Ermənistanın paytaxtı İrəvanın mərkəzində yerləşən heykəlinin üzərində naməlum şəxs ya da şəxslər fars dilində Xameyniyə ölüm sözlərini yazıblar. Ermənistan mətbuatında verilən məlumata görə, bu məlumat ölkədə ciddi müzakirələrə səbəb olub. Ermənistanda sosial şəbəkə istifadəçiləri və mətbuat iddia edir ki, belə bir sözün heykəlin üzərinə yazılması təsadüfi ola bilməz və bunu İrandan gələn azərbaycanlılar edib. Xatırladaq ki, 2019-cu ilin oktyabr ayında Azərbaycan prezidenti İlham Əliyev MDB dövlət başçılarının Türkmənistanın paytaxtı Aşqabad şəhərində keçirilən çıxışı zamanı İrəvanda Nujdəyə heykəl qoyulmasını sərt şəkildə pisləyib. Prezident bildirib ki, Ermənistanın keçmiş hökuməti İrəvanın mərkəzində Alman faşistlərinə Nujdə ləqəbi ilə xidmət edən faşist cəllad və satqın Qaregin Ter Arutyunyana abidə qoyub.
İstiqlal küçəsində törədilən terror aktına münasibət bildirən, dərdimizə şərik olan, başlığı verən bütün ölkələrə və beynəlxalq təşkilatlara minnətdarlığımı bildirirəm. Bu sözləri Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan özünün sosial şəbəkə hesabında yazıb və 97 ölkəni, həmçinin 10 beynəlxalq təşkilatı qeyd edib. Erdoğanın minnətdarlığını bildirdiyi ölkələr sırasında Şimali Kipr, Türk Respublikası və Azərbaycandan sonra Amerika Birləşmiş Ştatları gəlir. Xatırladaq ki, daha əvvəl Türkiyənin Daxili İşlər Naziri Süleyman Soylu hadisə ilə bağlı jurnalistlərə verdiyi açıqlamada Amerika Birləşmiş Ştatları səfirliyinin başsağlığını qəbul etmədiklərini bildirmişdi. Kobani'də terrorçu qruplara, oradan Türkiyədəki əmin-amanlığı pozmağa çalışan zehniyyətə dəstək verən, öz senatlarından pul göndərən bir dövlətlə müttəfiqliyimiz müzakirə olunmalıdır. Biz heç kimin düşməni deyilik, heç kimə xəyanət etmirik deyə Soylu bildirmişdi. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə noyabrın 17-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Mülayim cənub-qərb küləyi günün ikinci yarısında şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Bakıda və Abşeron yarımadasında 9-11, gündüz 13-16 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sunu, nisbi rütubət 60-70% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Gecə və səhər saatlarında duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 6-9, gündüz 15-19 dərəcə, dağlarda gecə 0-5 dərəcə, şaxta gündüz 4-8 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.